2017-2018-ci dərs ili üçün Bakı şəhərində birinci sinifə şagird qəbulunun elektron sistem vasitəsilə həyata keçirilməsi prosesinə başlanılır. Təhsil Nazirliyinin birbaşa tabeliyindəki lisey və gimnaziyalara, eləcə də ümumi təhsil müəssisələrinə birinci sinifə şagird qəbulu valideynin elektron ərizəsinin mektebeqabul.edu.az saytında qeydiyyatı yolu ilə həyata keçiriləcək. Artıq 3 ildir həyata keçirilən elektron qəbul prosesində valideynləri sevindirəcək bir sıra yeniliklər də var. Valideyn şəxsi kabinetinə daxil olaraq istədiyi məktəbə soğu yerləşdirir, təlim dilini seçir və müəllimi sistem vasitəsilə seçir. Bu il tətbiq olunan yeniliklərdən biridir ki, artıq valideyn özünün arzu etdiyi müəllimi sistem vasitəsilə seçmə hüququna malikdir. Hər müəllimin sinifinə 25 şagird götürüləcək. Buna görə də tərkib ilk müraciət edənlərin əsasında müəyyənləşəcək. Valideyn elektron qeydiyyatdan keçəndən sonra lazımi sənədləri məktəbə təqdim edir. Bu sənədlərə elektron ərizə, valideynin özünün və övladının şəxsiyyət vəsiqəsi, uşağın məktəbə hazırlıq qrupunda təhsil almasına dair arayış və sağlamlıq haqqında arayış daxildir. Bu sənədləri götürüb ümumi təhsil məktəbinə təqdim etdikdən sonra məktəb tərəfindən ona qəbz verilir. Və bu qəbz artıq valideyndə bu qəbz varsa, deməli valideynin övladı ümumi təhsil məktəbinin birinci sinifinə qəbul olunmuş hesab olunur. Valideyn məktəbə sənədləri aparıb təqdim edən zaman şagirdləri övladlarını özlərlə birlikdə məktəbə aparmırlar. Bu isə o deməkdir ki, deməli bu ilki qəbulda şagirdlərin müsahibəsi ümumi təhsil məktəblərinə qəbul olan zaman şagirdlərin müsahibəsi olmayacaq. Yəni, şagird müsahibədən kənar qəbul olacaq. İndiyədək bəzi lisey və gimnaziyalara qəbulla bağlı valideynlər arasında narazılıqlar yaranıb. Hansısa liseyin ərazisində yaşayan uşaqlar kənarda qalır, əvəzində şəhərin müxtəlif yerlərindən şagirdlər ora qəbul olunurdu. İndi isə şərtlər dəyişib. Əgər həmin adı qeyd olunan ümumi təhsil müəssisələrinə valideyn müəyyən edilmiş mikroərazidə yaşayırsa, bu zaman həmin valideynin övladı lisey və gimnaziyaya müsabiqədən kənar qəbul olunacaqdır. Yəni, ilk dəfə olaraq valideyn məktəbin mikroərazində yaşayırsa, elektron sistemdən qeydiyyatdan keçəcək, yalnız sənədləri lisey və gimnaziyalara təqdim edəcəkdir. Yaşı 8-i ötən uşaqlar yeni tədris ilində fərdi təhsilə cəlb olunacaqlar. Sentyabrın 15-nədək 6 yaşı tamam olmayan, dövlət ümumi təhsil müəssisələrində ödənişsiz məktəbə hazırlıq qrupunu bitirmiş uşaqlar da birinci sinifə qəbul edilirlər. Şəxsi kompüteri, internetə giriş imkanı olmayan valideynlər üçün 50 məktəbdə alternativ qeydiyyat mərkəzləri yaradılıb. Ötən il olduğu kimi bu tədris ilində də Bakı şəhərində birinci sinifə 40 mindən çox uşağın qəbul olunacağı gözlənilir. Fərəh Sabirqızı, Namiq Həsənli, CBC.